Dünyada yeni növ koronavirus infeksiyasına yoluxma ilə bağlı təsdiq edilmiş halların sayı 55 milyon ötüb. Pandemiya ərzində dünyada COVID-19-dan ümumilikdə 1 milyon 332 mindən çox insan ölüb. Bununla yanaşı təhlükəli infeksiyaya qalib gələnlərin sayı da 39 milyonu keçib. Dünyada COVID-19-a ən çox yoluxma Amerika Birləşmiş Ştatlarında qeydə alınıb. Birləşmiş Ştatlarda 11 milyon yarımdan çox insanda təhlükəli infeksiya aşkarlanıb. Bu ölkədə koronavirus infeksiyasından 252 mindən çox ölən olub. Dünyada koronavirusa ən çox yoluxma hallarının qeydə alındığı ölkələrin siyasında sonraki yerlərdə Hindistan, Braziliya, Fransa, Rusiya, İspanya, Böyük Britaniya, Argentina, Kolumbiya və İtaliya qərarlaşıb. Amerika Birləşmiş Ştatlarında yoluxmanın kəskin artımı ilə bağlı Michigan və Washingtonda ciddi karantin rejiminin tətbiqinə başlanılıb. Burada təhsil onlayn rejimə keçib, idman zalları, kinoteatrlar, yaşa məsələləri bağlanıb. Avropada da koronavirusla bağlı vəziyyət gərginləşib. Bugündən Avstriyada sərt karantin rejiminə daxil olur. Mağazalar bağlanır, məktəblər işləmir. Avstriyanın federal kansleri Sebastian Kurz hər kəsi kütləvi testlərdən keçməyə çağırıb. Federal kansler həmçinin qeyd edib ki, kütləvi testlər bir sıra hədəf qrupları ilk növbədə təhsil işçiləri arasında aparılacaq. Noyabrın 24-dən etibarən İsveçdə 8 nəfərdən artıq insanın toplanması qadağan ediləcək. Bar və restoranlar gecə saatlarında bağlanacaq. Almaniyada isə nisbi karantin rejimi qüvvədədir. Almaniyanın kansleri Angela Merkel deyib ki, tədbirlər nəticəsində yoluxma sayını qismən azaltmaq mümkün olub. Bununla belə kansler əhaliyə müraciət edərək sosial təcrid tədbirlərini gücləndirməyə çağırıb. Almaniyada işləyən Azərbaycanlı alim Köln Universiteti Klinikasının tibb elmləri doktoru Nuran Abdullayev deyir ki, bəzi ölkələrdə gənc insanlar virusu rahat keçirəcəyini düşünüb xəstəliyi ciddiyə almır. İnsanlarımız heç də düşünməsinlər ki, aşağı yaş qrupu xəstəliyi çox yüngül keçirdir. Ona görə də mən qorxmuram və virusa yoluxub sağalıb, bundan da canımı qurtarmış olacağım. Çox yanlış yanaşmadı. Elm adamı için bildirmek istedim ki, yaşlı veya cavan olsun. Heç kim xəstəliyin hansı səviyyədə özündə keçəcəyinə garanti verə bilməz. Gənclər də var ki, bu xəstəliyi çox ağır keçirdir. Qocalar var ki, çox yüngül keçirdir. Ona görə də hər kəs maksimum xəstəliyə tutulmamağı düşünməlidir. İranda isə bu həftə sonundan etibarən ciddi qapanmanın tətbiq olunacağı gözlənilir. İranda hökumət səviyyəsində koronavirusun 3-cü dalğası ilə mübarizənin başlandığı elan edilib. Pandemiya başladığından indiyə dək İranda 558 mindən çox xəstə olub, 41 mindən çox insan virusdan ölüb. Bir aydan çoxdur ki, İranda hər gün 400-dən çox insan koronavirusdan vəfat edir. Virusun yayılmağa başladığı ilk ölkədə isə Çində gərginlik yoxdur. Bu ölkədə son sutka ərzində cəmi 15 nəfərdə koronavirus aşkarlanıb, ölən olmayıb. Fərəz Sabirqızı, CBC.